Azərbaycan şəxsiyyətinə salam. Bugün Beynəlxalq Əlillərin Müdafiəsi günüdür və biz 2-ci Qarabağ müharibəsindən qalib kimi çıxmışıq. Təbii ki, qazilərimiz, yaralılarımız var və məhz onların da hər birinə diqqət, qayğı lazımdır və bu da göstərilir. Və məhz müharibədən müəyyən zədələrlə, yaralarla, ağır yaralarla çıxmış şəxslərin də diqqət, qayğıya böyük ehtiyacı var. Eləcə də əlillik məsələsinə bağlı problemlər də öz həllini tapmalıdır. Və ən vacib məqamlardan biri reabilitasiya. 44 gün müharibədə olmuş və yaxud 40 gün müharibədə olmuş yaralığından asılı olaraq. Və təbii ki, əlini ya da ayağını müharibədə itirmiş şəxsin yenidən həyata qaytarılması üçün çox vacib addımlar atılır. Bu istiqamətdə danışmaq niyyətimiz var. Dövlət Tibbi Sosial Ekspertiza Reabilitasiya Agentliyinin sədri Cavid Əbdülqədirov bugünlərim real intervyudadır. Cavid Əbdülqədirov, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Bugün Beynəlxalq Əllərin Müdafiəsi günü və ümumilikdə götürəndə mən belə başa düşürəm ki, söhbət təkcə müharibələrdə yaralanmış yox, ümumiyyətlə əlilliyi olan şəxslərdən söhbət gedir, səhv eləmirəmsə. Bəli, elədir ki, var. Bu sahədə Əmək Əhalini Sosial Müdafiə Nazirliyi Əllərin Müdafiəsi hüququ haqqında 94 hüquqi normativ sənəd hazırlayıb. Bu istiqamətdə siz bildiyiniz kimi burada əlilliyin yeni meyarları öz əksini tapır, və artıq administrasiya təqdim edilib. Bu yaxınlarda Milli Məclisin plenar iclaslarından birində müzakirə ediləcək və bu istiqamətdə əlilliyin yeni meyarları hazırlandıqda Ümumdünya Səhiyyə Təşkilatı, Dünya Bankı və McKinsey şirkətinin ekspertləri və ölkə üzrə səhiyyənin ümumiyyətlə bütün baş mütəxəssisləri iştirak edib. Artıq sənəd 1 il yarımdan hazırlanır və gələcəkdə 2022-ci ilin yanvarın 1-dən öz əksini artıq işləm halında tapmalıdır. Meyarlar dedikdə, yeni meyarlar dedikdə, düz mən demirəm, konkret olaraq hər bir bəndinə, maddəsinə fikir verir, amma ümumilikdə nəyi nəzərdə tutur bu özündə? İndiyənə qədər siz bilirsiniz ki, əlliyin təyinatı 1-ci, 2-ci, 3-cü qrup və sağlamlıq imkanları məhdud uşaqlar kimi qərar verilirdi. Bundan sonra insanın funksionallığına və faiz dərəcəsi ilə ölçüləcək. Burada söhbət gedir, deməli, 3-cü qrup hesablanacaq 31-60%, 2-ci qrup 61-80%, 1-ci qrup isə 81-100%. Və bundan sonra sağlamlıq imkanları məhdud uşaqların yəni sözü qanunvericidən çıxarılır və olur sağlamlıq imkanları uşaqların 50 məsələsi baxılması kimi 18 yaşa qədər bu təyinat aparılacaq. Və söhbət təkcə bu yeniliyə, buradakı olan məqamlara, yeniliklərə aiddir, yoxsa hansısa bir başqa yeniliklər də öz əksini tapır? Burada başqa, həm bu təyinatı aparılandan sonra burada digər qanunvericiliyin bir normativ sənədi də hazırlanır. Fərdi reabilitasiya proqramı, 50 təyinatı təyin olunduqdan sonra vətəndaş fərdi reabilitasiya proqramına cəlb edilir. Bir qayda olaraq biz 50 ilə bağlı danışdığını hər halda dövr elədi. Sırf Qarabağ qazilərini gözümüzün önünə gətiririk. Bu istiqamətdə işləri necə getdiyi mənə maraqlıdır. Bu istiqamətdə Nazirlər Kabinetinin 13 yanvar tarixli qərarına əsas olaraq hər bir yaralanmış qazilərimizin ağır, orta və yüngül xəsarətlə bölüşdürülüb və bu bütün ağır və orta olan yaralılarımıza həm Əmək Əhalini Sosial Müdafiə Nazirliyi, həm Səhiyyə Nazirliyi, həm İcbari Tibbi Sığorta Dövlət Agentliyi, həm Müdafiə Nazirliyi nümayəndələri hər bir ağır halla evində və yaxud müalicə alan müəssisədə ziyarət edilib, onların video çəkilişi, protokol tərtib edilib və o protokolu uyğun olaraq bugünkü gündə 442 hərbi həkim şəhadətnaməsi verilib. Ona uyğun olaraq 420 artıq 2-ci Qarabağ qazilərimizə təyinat aparılmışdır. Və onların reabilitasiyası. Düzdür, bəlli məsələdir ki, sağlamlıq bu aydır, amma reabilitasiya məqamları. Məlumat verim ki, Cənab Prezidentin İlham Əliyevin bu sahədə geniş miqyaslı islahatlar aparılıb və keçən ilin və bu il dövr ərzində 12 müəssisə yenidən qurma təmirdən istifadə verilib. Bu ilin fevral ayında da Şağan Rehabilitasiya Pansionatı istifadəyə verilib və burada biz həm sosial-psixoloji dəstə verilir, həm də ki, fizioterapevtik dəstələr verilir. İndiyənə qədər 2-ci Qarabağ qazilərimizə onu deyə bilərəm ki, 1200-dən yuxarı qazilərimizə və onların ailə üzvlərinə sosial-psixoloji reabilitasiya təqdim edilib və 400-ə yaxın qazilərimizə stasionar müalicə təqdim edilmişdir. Reabilitasiya mərkəzlərinin fəaliyyəti hal-hazırda nə dərəcədə özünü doğruldur? Mən niyə görə məhz doğruldu soruşuram, şurasındadır ki, bəlli məsələdir, müharibədən çıxmış qazilərin
psixoloji nöqteyi nəzərdən də qaydasına salınması, onların ümumiyyətlə faktiki yeni həyat tərzinə uyğunlaşması məsələləri var. Aydın məsələdir ki, əli ayağı yerində olan şəxs müharibəyə getdi, əlini və yaxud ayağını itirdi, bu adamın həyatı dəyişir. Və bu istər onun fiziki göstəricilərində, istərsə də psixoloji nöqteyi nəzərdən göstəricilərinə təsir eləməyə bilməz. Sözsüz ki, həm qazilər, həm ümumi səbəbdən əlililər. Siz indi vurğuladığınız qazilər ikinci Qarabağ qaziləridir. İkinci Qarabağ qaziləri bizdə deməli bütün amputasiya olmuş vətəndaşlar protez ortopedik istehsalat reabilitasiya məsələsində həm protez, həm reabilitasiya vasitəsi ilə təmin olunurlar. İkinci Qarabağ müharibəsinin o 163 vətəndaşın artıq müraciəti daxil olub. 163 vətəndaşın protezləşmənin 17 aşağı ətraf protezləri artıq təmin edilib. 30-dan yuxarı ətraf protezlər sifariş verilib və növbəti aylarda bu protezləşmə işin fəaliyyəti tam yekunlaşacaq və Qarabağ qazilərimizdən protezləşmə prosesində davam etdirilir. Və hal-hazırda protezdən öncəsi də bir reabilitasiya xidməti çox düzgün vurguladınız. Çünki protezlə təmin olunmasında tam iş bitmir. Bu protezin gələcəkdə onun funksionallığın və cəmiyyətdə adaptasiya məsələsi gedir. Həm yuxarı ətraf, həm aşağı ətraf, həm digər olan reabilitasiya vasitəsinin təminatında, həm motorlu arabanın təminatında sözsüz ki, hər bir reabilitasiya vasitəsi verildikdə hər bir vətəndaşımıza həm ümumi səbəbdən, həm Qarabağ iştirakçıları, həm müharibə əhlilərinə təlimatlar keçirilir. Cavidan, bir məqam var, indi mən istəyirəm onun ətrafında biraz geniş danışaq, söhbət əlliyin verilməsi ilə bağlıdır. Düz mübahisəli məqamlara sosial şəbəkələrdə rast gəlir, kimsə, hansısa bir şəxs buna narazı olur, amma məhz əlliyin verilməsi ilə bağlı qaydalar. Qısaca məlumatlı istiqamətdə verim icazənizlə. Geniş danışaq, çünki sonradan suallar yaranmasın. Vətəndaş ekspert təması olmadan hal-hazırda Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin 56 sisteminə təyinatlar həyata keçirilir. Burada təlimat nədən ibarətdir? Vətəndaş öz sağlamlığı haqqında tam araşdırmanı, ambulator stasionar diaqnostik müalicələri, ərazi üzrə yaşadığı səhiyyə müəssisəsinə müraciət etməlidir. Orada bütün müayinələr keçdikdə bu vətəndaşın qərarı həkim məsləhət komissiyasına çıxarılır. Həkim məsləhət komissiyasının qərarından sonra adlısızlaşdırılmış elektron alt sistemi ilə tibbi sosial ekspertiza şöbəsinə bizim agentliyin daxilində yönəlir və bu adlısızlaşdırılmış şəkildə olur və burada ekspert tərəfindən bu forma 8 qiymətləndirilir. Hər hansı bir qərar çıxdıqda ilk növbədə səhiyyə müəssisəsinə bildirilir və vətəndaşa SMS vasitəsilə onu mobil telefonuna göndərilir. Hər hansı bir narazılıq olduqda vətəndaş ərazi çəklərə müraciət edə bilər. Bizim ərazi 15 regional, 5 Bakı üzrə tibbi sosial ekspert komissiyamız var. Əlavə olaraq bunu bildirmək istəyirəm ki, artıq çağrı mərkəzi də fəaliyyət göstərir. Çağrı mərkəzi nömrəsi 1923-dür. Hər bir vətəndaş narazı olan qərardan həm əyani qəbul edilir, həm də ki, çağrı mərkəzi ilə istiqamətlər verilir və izahatlar aparılır hal-hazırda. Və dərəcənin təyinatı. Məhz bu ilə bağlı da yenə müəyyən problemlər yaranır. Təbii ki, kiməsə elə gəlir ki, ona daha yüksək dərəcə verilməlidir. Amma hər halda indiki vəziyyətdə bu dərəcələrin müəyyənləşdirilməsi özünəcə göstərir. Hal-hazırda bu təyinatlar mövcud olan qanunvericilə uyğun olaraq aparılır. Yeni funksional qiymətləndirmə onların hər bir xəstəliyin olması və onların hansı bir xəstəliyin bir-birini üstələsi orada formalaşacaq. Hal-hazırda biz sözsüz ki, əsas xəstəliyi üzrə qiymətləndirmə aparılır və onun ağırlaşmaları. Forma 8-də həm əsas xəstəlik qeyd edilir, həm də yanaşı xəstəliklərin ağırlaşması. Bu toplamda qrup təyinatı bizim ekspert tərəfindən aparılır. Bu istiqamətdə də yeni meyyarlara uyğun olaraq daha uyğunlaşdırılmış və vətəndaşa labuit və yanaşması daha diqqətlə saxlanılacaqdır. Problemlərin varlığı, mən məhz hər dəfə niyə görə məqamın üstünə qayıdıram, söhbət psixoloji tərəfdən olan problemlərdən gedir. Reabilitasiya mərkəzlərində həmin o şəxslər ümumiyyətlə psixoloji cəhətdən istədiklərini ala bilirlərmi? Bizdə sosial psixoloji yardım fəaliyyəti təşkili yaradılmışdır. Sözsüz ki, ağırlaşmalar bu bizim agentlik səlahiyyətində çərçivəsi daxil deyil. Çünki ağırlaşmış xəstə artıq psixonevroloji dispanserdə qeydiyyatda durmalıdır və onun müalicəsi bilirsiniz ki, tam başqa olur. Səhiyyə müəssisəsinin tabeliyində olan qurumlarda təşkil edilməlidir.
Ona göre o istiqamette biz de vatandaşları sosial psixoloji durumla değerlendiğimizde bizim ekspert tarafından, həkim ekspertler ve sosial psixologlar tarafından değerlendirilir ve ondan sonra rehabilitasiya xidmətinə cəlb edilir. Müddət məqamları da var burada. Məhz həmin o müddətlə də bağlı bilmək istəyərdim ki, əslində qalsa belə baxanda bir qayda olaraq hətta əllərin dilinə eşitmək o keç mənim əlimdə, ayağımda hansı bir hissə yoxdur da təzə mənə niyə yoxdurlar, bu yenə bitməyəcək. Yəni bu məntiqlə yanaşırlar bu məsələyə. Amma tibbi ekspertiza nöqteyi nəzərindən yanaşanda məhz müddətin bitməsi və yaxud bitməməsi ilə bağlı məqamlar özündə nəyi göstərir? Hal-hazırda sözsüz ki, bu məsələ çox sayda həm sosial media şəbəkələrində, həm vətəndaşların müraciətində də biz onları qeyd edirik, həm əyani, həm də ki çağrı mərkəzində olan müraciətlərə əsasən. Deməli, 2015-ci ilin 413 nömrəli qərarına uyğun olaraq bütün müddətsiz, bütün əlilliklər 5 il müddətində uzadılmışdır. Və burada elektron sistema keçidlə əlaqələndirilir bu və hal-hazırda bu kateqoriya insanların sayı bu ilin müraciətinə 190 min müraciət düşür. Sözsüz ki, vətəndaşlar bugünkü gündə heç bir dövlət tibbi sosial ekspertiza reabilitasiya agentliyi heç bir hal-hazırda araşdırma aparmır. Və yaxud da saxtakarlığın hansısa qarşısının alınması üçün heç bir yoxlama meyyarın bugünkü gündə tətbiq edilmir. Burada sadəcə olur vətəndaşların müraciəti, pensiyanın kəsilməsi, müavinatın kəsilməsi, o da onu göstərir ki, vətəndaşlar özü, öz sənədinə diqqət yetirmir və bu diqqət yetirmədiyi hallarda onun pensiyası dayandırılır. Sadəcə olur burada 5 ilin tamamında olan və müddəti bitmiş vətəndaşlardır və onlar yenidən səhiyyə müəssisəsinə müraciət edərək, forma 8 tərtib edilərək tibbi sosial ekspert komissiya tərəfindən qiymətləndiriləcək. Burada məqamlar da var ki, geri dönməz hallardan. Geri dönməz hallar ümumiyyətlə agentlik çərçivəsində 18 yaşdan yuxarı olan vətəndaşları müddətsiz təyin edilir. Hal-hazırda 190 minin daxilində belə bir insanların ki 2015-ci ildə misal üçün əlilliyini alıb və növbəti ildə müraciət etməlidir və yaxud da o bir gələcək illərdə onun 2021-ci ilə qədər hər hansı bir orqanizm üzrə ağırlaşması olubsa və 2021-ci ilə biz onu dəvət eləyəndə bu geri dönməz hallarla 20 mindən yuxarı belə bir biz xəstəlik növünə uyğun olaraq vətəndaşları cəlb eləyəcəyi həm əyani müayinəyə, həm də ki səhiyyə müəssisələrinin ekspertləri ilə birgə nəzərdə tutulub onların müayinəsini keçirdi və bu əlillərimizin sayını müddətsiz əlilliyə çevrilsin. Mən bir balaca protezlər barəsində danışmaq istəyirəm. Niyə? Çünki bir qayda olaraq sosial şəbəkələrdə, normal saytlarda hər halda baxanda hərdən elə protezlərə ümumiyyətlə görmək olur ki, onlar sanki insanın əlin sözünün əsl mənasında əvəz edir. Bionik protezlərdən söhbət gedir. Bəli, ayağın protezlənməsin, başa düşürəm ki, sadəcə olaraq insan gəzə bildisə normal qaydasındadır. Amma məhz əllər çox vacib olduğundan perspektivdə məhz mümkündür mü ki, həqiqətən də bizdə elə protezlər artıq yavaş-yavaş gəlsin ki, nəyisə götürmək, düzdür, incə işləri deməzdim, amma hər halda nəyisə etmək imkanına malik olan protezlər ki, ümumiyyətlə yadından çıxsın ki, əlim yox idi. Sözsüz ki, artıq bu, mən bayaq dedim, yuxarı bionik protezlərin protezləşməsinə artıq başlamışdır. Bu, İslandiyanın Össur şirkətidir. Bu, beynəlxalq arenada tanınmış şirkətlərdən biridir. Və indi nə qədər protez ortopedik istehsal rehabilitasiya müəssisəsində bu texnologiya protezlər bizim vətəndaşlar təmin edilməyib. Çünki bu, Nazirlər Kabinetinin keçən ilin sonunda 501 sayılı qərarı uyğun olaraq 57 rehabilitasiya növü var və o rehabilitasiya növünün çərçivəsində daxilində bionik və yüksək texnologiya protezlər də öz əksini tapır. Və cənab prezidentin göstərişinə uyğun olaraq bütün Qarabağ qazilərimiz, bütün müharibə iştirakçılarının yüksək texnologiya protezinə təmin olunmalıdır. Və bu, biz bildiyiniz kimi, bu yüksək texnologiya protezlər biz deyildə, bu, böyük bir maliyyə yüküdür. Və bu ilin sonuna qədər bütün bizim Qarabağ qazilərimizə yüksək texnologiya protezlərdən təmin olunacaqlar və növbəti mərhələdə digər Qarabağ müharibəsinin və digər müharibə iştirakçılarının, burada Çernobıl'da nəzərdə tutulub və digər bütün olan müharibələr iştirakçıların, qazilərimizin təminatından söhbət gedir. Ola bilsin, bir balaca bəlkə də mövzudan kənara çıxım, amma hər halda bunu soruşmaya da bilmərəm. Çünki özümü həmin o şəxsin yerinə qoyuram. Biz də onları daha çox fantastik filmlərdə görürdük. Hər bir halda gələcək texnologiyalar bizə imkan verirmi ki, sözün əsl mənasında əlimizi və yaxud da ayağımızı itirəndə
protez ümumiyyətlə bu problemi aradan qaldırmış olsun. Neyra şəbəkə hesabına və yaxud bilməm də hər halda bədənin siqnallarını oxuması hesabına deyə bilmərəm. Sözsüz ki, bionik protezləri bədənin siqnallarına uyğun olaraq uyğunlaşır. Çünki siz görürsünüz ki, amputasiya olmuş çiynindən də yuxarı və digər orqanların yuxarı, əsasla yuxarı ətraf protezləri. Bu sözsüz ki, sinir sisteminə bağlı bir sistemdir. Ümumiyyətlə bizim Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin beynəlxalq standartlara uyğun, beynəlxalq arenada nə yeniliklər varsa, biz də onları təbliğ edirik, həm də ki, o istiqamətdə təlimlər keçiririk. Bütün bizim əlil olan şəxslərimiz, əlili olan şəxslərimiz bu həm yüksək texnologi protez, həm yüksək xidmət rehabilitasiya məsələlərində xidmət alsınlar. Mən rehabilitasiya məqamına bir daha niyə qayıtmaq istəyirəm. Ümumiyyətlə, qazilərimizin protezlə təmin olunmasından sonra həmin o şəxslərin uyğunlaşması nə dərəcədədir? Hər halda görürsünüz o şəxsləri. Onlar sanki yenidən yeriməyə öyrənməlidirlər, yenidən hətta ən böyük bir əşyanı belə götürməyə öyrənməlidirlər. Məhz onların rehabilitasiya nöqtəyə nəzərindən, olan rehabilitasiya nə qədər uyğun gəlir, nə qədər rahat işləmə və yaxud çətindir, hansı problemi o özü bilmədən yaradır? Ümumiyyətlə, yüksək texnologi protezləşmədə hər şeyin asıllığı bədənin öz formalaşması və öz orqanizmin, necə deyərlər, gücünə malikdir. Çünki hər bir adama biz yüksək texnologi protezi istifadəsində beynəlxalq ekspertdə uyğun görmür və onun ona hazırlıq mərhələləri olur. Sözsüz ki, biz bütün bu mərhələləri nəzərdən keçiririk və hər bir vətəndaş protezləşmədən öncə bizim rehabilitasiya xidmətlərimizdən keçir və rehabilitasiya xidmətimizdən keçəndən sonra protez təyinatı və protez istifadəçisinə keçdikdə sözsüz ki, bütün təlimlər həyata keçirilir bu protezin istifadəsində. Siz bayaqların vurguladığınız bionik əllər. Bionik əllər bütün funksionallığı var. Sadəcə olaraq, bəlkə bir maksimum olaraq bir yazı yazmaq mümkün deyil. İncə iş görmək mümkün deyil. Amma hər hansı bir fəaliyyət istiqaməti mövcuddur. Deməli, hər bir halda artıq faiz nisbəti ilə götürsək, 60-70%? 60-70%-dən yuxarı funksionallıq bərpa olunur. Bionik protezlərdir. Deməli, az qalıb yüzə çatmaq. Mən belə başa düşürəm. Yaxşı, psixoloji məqamına yenə də mən qayıtmaq istəyərdim. Məhz insan protezlərlə təmin olunandan sonra, yenə də qazilərdən də danışıram, düzdür, müharibə elə bir məqamdır ki, orada başqa zədələrdir. Psixoloji nöqtəyə nəzərdən zədə alırsan, kontuziya da ala bilirsən, belə olan halda onların kontuziya almış şəxsin eyni zamanda protez geyinməli olan bir şəxsdir, həm kontuziyası var, həm protez geyinib. Onun psixoloji vəziyyəti? Onun psixoloji vəziyyəti bizdə infrastruktur olaraq, infrastruktur rehabilitasiya sahəsində tam yenilənib. 2018-ci ildə bizim o əhatə sayımız 11 min idi. Artıq 2021-ci ilin nəticələrində olaraq illik 30 min 50 olan şəxslərə rehabilitasiya müəssisələrində yer ala bilirlər. Və burada sözsüz ki, rehabilitasiya xidmətinə daxil həm sosial psixoloji yardım, həm də ki, funksionallıq baxımdan fizioterapiya xidmətləri mövcuddur. Deməli, hər bir halda o şəxs davamlı olaraq müalicə istiqamətində? Müalicə istiqamətini alır. Sadəcə olaraq, siz bilirsiniz ki, Azərbaycanda 600 mindən yuxarı 50 olan şəxslər var. Sözsüz ki, bunlar hamısı rehabilitasiya cəlb olması meyyarlarına uyğun deyirlər. Çünki tibbi göstərişləri onu görsədir. Sadəcə olaraq, mövcud olan infrastrukturda biz çalışırıq ki, rehabilitasiya olunan və bərpa olunan vətəndaşları cəlb eləyək. Bu, növbəlik prinsipinə əsaslanır və növbəlik prinsipi hər bir vətəndaş ərazi üzrə tibbi sosial ekspertə yaxınlaşaraq şöbəmizə, oradan fərdi rehabilitasiya proqramına cəlb edilərək elektron növbəyə alınır. Elektron növbə də hal-hazırda artıq bizim portalda hazır olur və portalda öz növbəsini, tarixin və hansı müəssisəsinə, rehabilitasiya müalicəsinə alınmasına hər bir vətəndaşımız 50 olan şəxslər ala bilər. Mən bir termin istifadə edirəm, mənə o çox maraqlı gəldi, rehabilitasiya və bərpa prosesi. Bunu deyəndə nə nəzərdə tutulur? Bəli, mən başa düşürəm ki, 65-70 yaşı olan və 50-liyi olan şəxsdən işləmək çox çətindir. Amma bu dəqiqə əsas istiqaməti biz cavanlara, qazilərə yönətmişik. Məhz bərpa prosesi deyəndə nə nəzərdə tutulur ki, mən tam aydın olsun mənə üçün təsir. Bərpa prosesi və 50 olan şəxs və vətəndaş bərpa məsələsində, rehabilitasiya məsələsində cəlb olundu, orada məsələ qalxır hissəvi rehabilitasiyadan. Hal-hazırda, misal üçün, vətəndaş ikinci qrup 50 olan şəxsdir.
o fərdi rehabilitasiya proqramı çərçivəsində, ona yazılan fərdi rehabilitasiya proqramında artıq vətəndaş hissəvi rehabilitasiya olaraq ikinci qrupdan üçüncü qrupa keçirilə bilər. Və yaxud üçüncü qrupdan tam rehabilitasiya olunub və cəmiyyətə qaytarılır və bu isə əsas istiqamət və rehabilitasiya məsələlərin əsas ana xəttin nəticəsi olmalıdır. Ki o 50 olan şəxsləri bərpa rehabilitasiya xidmətindən keçdikdə cəmiyyətə qaytarılsın və yaxud da hissəvi rehabilitasiya və yaxud da tam rehabilitasiya olunaraq. Sözsüz ki, burada birinci qrup geri dönməz, xəstəliklər söhbət gedə bilməz. O bizim 50-lərimizə də rehabilitasiya məsələləri xidmət göstərir. Onlara da spesifik müalicə və proseslər həyata keçirilir. Deməli, hər bir halda əlin və yaxud da ayağın bir hissəsini itirmək həyatın bitməsi demək deyil, mən belə başa düşürüm. Bəli. Minnətdaram sizə, uğurlar, çox sağ olun. Çox sağ olun. Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyinin sədri Cavid Əbdülqədirov bugünlərim real intervyuda idi və Cavid müəllimin danışdığına mən belə başa düşdüm ki, həqiqətən də əgər hansısa bir zədəmiz və yaxud da ki, əlilliyimiz varsa, bu demək deyil ki, həyat bitib. Əksinə, bundan sonra 2, 3, 5 qat artıq yaşamağa dəyər. Çünki qalibi və bu qalibiyyətin həzzini sona qədər çıxarmağa lazımdır. Salamat qalın, əsas olun.